Bugündən Azərbaycan Dəmir Yolları QYSC adəyə ölkə daxili qatarlarda test rejimində ödənişsiz IFİ xidmətini tətbiqinə başlayır. Milli Azə bu barədə addidən məlumat verilib. Məlumatı görə, pilot layihə çərçivəsində ilkin olaraq Bakı-Stəfa-Bakı -Bakı marşrutu ilə hərəkət edən qatarların birində bu xidmət istifadəyə veriləcək. Mərhələli şəkildə ifir bağlantısı ölkə daxili istiqamətlərdə xidmət göstərən digər qatarlarda da aktivləşdiriləcək. Yazışmalar və onlayn axtarış üçün rahat internet bağlantısı təqdim ediləcək. Sərnişin daşıma xidmətinin keyfiyyətini innovativ həllərlə yüksəldən adəyə, həmçinin stansiya və vagzallarda mövcud olan ifir zonalarında internet bağlantısının keyfiyyətini yaxşılaşdırıb Kəssintisiz internetdən istifadə üçün cihazlarınızı adəyi Wi-Fi şəbəkəsindən ayırıb yenidən qoşmağınız kifayətdir, deyə adəyi bəyan edib.